Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. Soydaş proqramında yenə də sizindik. Soydaş proqramının bugünkü buraxılışında sizinlə bərabər olaraq tanınmış alimimiz, filosof, Bütöv Azərbaycan Hərəkatının sədri Yasəmən Qarğonlu ilə son günlər gündəmimizi zəbt edən, özəlliklə Azərbaycana qarşı olan təhdidlər mövzusunda danışmaq istəyirik. Və Yasəmən xanım, xoş gəldiniz. Təşəkkür edirəm. Təbii ki, bu mövzu o qədər önəmli mövzudur və millətimiz üçün tarixi yüklü mövzudur ki, həyəcansız da ötüşmək olmur. Və təbii ki, son günlər Yasəmən xanımın yazılarında da biz həmin həyəcanı hiss edirik. Hətta müəyyən mənada aqressiyanı da hiss edirik və özünə də dedim. Mən istəyərdim ki, ölkəmiz ətrafında, millətimiz ətrafında nələr baş verir, tariximizə uzanan əllər, və Azərbaycana uzun illər qəbul etdirilən tarix konsepsiyası haqqında, dil haqqında və dilimizə, millətimizə qarşı olan baskılar haqqında bugün danışaq. Yəni, 30 dəqiqə ərzində təbii ki, bu mövzuları əhatə etmək mümkün deyil, amma biz tezis varid olsa, tezis şəklində də olsa Yasəmən xanım eşitmək istəyirik. Nələr baş verir? Niyə sizin yazılarınızda bugünlər olduqca sərt mövqey var? Və ölkəmizi, millətimizi nə təhdid edir? Bu barədə eşitmək istəyirik. Təşəkkür edirəm, Rüfət bəy. Baxın, gündəmdə nələr baş verir? Bir tərəfdən Gürcüstan bizim keşikçi dağ ərazimizə ərazi iddiası irəli sürür. Bir tərəfdən, səhv etmirəmsə, keçən il Tehran Universitetinin bir professoru, adını unutmuşam, onun bir yazısını oxudum, yazısı yayıldı. Qeyd edir ki, İranın başı qarışıb, Əsrə körfəzi ətrafındakı Yəmənə, Suriyaya, İraq olaylarına. Amma İranın şimalında çox ciddi proseslər baş verir. İranın şimalında panturanizm hərəkatları güclənməkdədir. İran, İranın şimali ilə məşğul olmur, amma mən düşünürəm ki, diqqətlərimizi İranın şimalına yönəltməliyik və buradakı panturanizm hərəkatlarını boğmalıyıq. Bu, Tehran Universitetinin siyasət bilimlər üzrə uzmanı, adını qeyd etdiyim kimi unutmuşam, bir professorun çıxışıdır. İranın şimalı deyildi işte, Quzey Azərbaycan nəzərdə tutulur və professor öz dövlətinə mesaj verir ki, Quzey Azərbaycanda bir türkləşmə prosesi gedir. Məncə, Cənubi Azərbaycan, Güney Azərbaycan da nəzərdə tutulur ki, orada əslində türkləşmə prosesi, özünə qayıtma, milli kimlik prosesi, milli kimliyi tanıma prosesi son 25 ildə inkişaf güclənməkdədir. Amma həmin professor Quzey Azərbaycanın adını çəkir və qeyd edir ki, İran diqqətlərini bu bölgəyə yönəltməlidir. Burada ki, bu hərəkat boğulmalıdır. Hərəkat yüksələndə bu İran dövlətçiliyi üçün və ərazi bütövlüyü üçün bir təhdid halına gəlir. Və həmin çıxışdan sonra da, elə ondan əvvəl də İran ünsürləri, İran platforması Quzey Azərbaycanda günü-gündən güclənməkdədir. Son 1-2 ildə özəlliklə Quzey Azərbaycanda türklükdən danışanlara, yazanlara bir saldırı artıq uyğulamaqdadılar və mənim də ünvanıma çox ciddi saldırılar var. Yəni, hələlik bu saldırılar şəxsi xarakter daşıyır. Yəni, mənim sosial şəbəkələrdə, Facebook ünvanıma, WhatsApp-dan, oradan-buradan mənə bütün Avropada yaşayan İran mədəniyyətinin vurğunu, İran platformasının vurğunu olan adamlar çoxlu təhdidlər, şantajlar yağdırırlar və mənə qarşı çoxlu hücumlar təşkil olur. Yasəmən xanım, gəlin qəbul edək ki, bu ilk dəfə deyil. Yəni, uzun müddət, məsələn, türkçü düşüncə, millətçi düşüncə, əslində türkçü, millətçi deyərkən, söhbət vətənpərvərlikdən gedir. Bu vətənpərvərliyin içərisində solçu da var ki, o da vətənpərvərdir. Amma keçmişdən qalma, o siz dediyiniz kimi, paniranist düşüncəyə sahib bəzi solçular da görmüşük ki, bu məsələyə qarşı olurlar, hətta mənim özümə qarşı da mövqə sərgiləyiblər. Sizin son yazınızda çox maraqlı bir dediklərinizlə səsləşən bir frazla rastlaşdım. Çox gözəl bir fraz idi və hər zaman mən də deyirəm. Yəni, vaxtında Həsən bəy Zərdabi, Əli bəy Hüseynzadə, Əhməd Ağoğlu, Məhəmməd Əmir Rəsulzadə kimilər Azərbaycanı türk arealına gətirməklə biz həmin dönəmdə, həmin o proseslərin sonuncu Azərbaycan xalq cümhuriyyəti ilə sonuclandı və həmin dönəmdə türk mədəniyyəti burada artıq öz yerini tapdı. Mən istəyərdim görüm, biz 100 ildən sonra niyə yenidən həmin o mədəniyyətdən uzaqlaşmışıq? Sözdə var, bir millət, iki dövlət, nə bilim, biz türkük, amma faktiki olaraq nələr baş verir? Bizim fəlsəfi
düşərgədə, fəlsəfə fikir düşərgəsində akademiyamız var, bundan bağlı fəlsəfə institutu. Burada nələr baş verir? Azərbaycanda türk düşərgəsindən, türk mədəniyyətindən uzaqlaşma mı baş verir? Ya gerçəkdən bunlar səmimidirlər? Təşəkkür edirəm. İlk öncə dəyərli izləyicilərimiz də bilsin deyə mən son yazımın adını açıqlayayım. Mənim son yazımın adı keçmişimiz, gələcəyimizdir. Deyir, yəni dəyərli izləyicilər, siz yazıdan danışdınız, dəyərli izləyicilər soruşa bilər ki, bu hansı yazıdır? Keçmişimiz, gələcəyimizdir. Türkistan infoda yayıldı, sonra moderatorda yayıldı. Bu yazı niyə doğdu? Mən hesab eləyirəm ki, və niyə mənim yazılarımda aqressiya görünür? Mən hesab eləyirəm ki, Azərbaycan, hal-hazır ki, Əliyevlər hökuməti və onun humanitar siyasəti, kimlik siyasəti, adını çəkdiyimiz Əli bəy Hüseynzadə, Əhməd Ağaoğlu, Topçu Başov, Rəsulzadə siyasi kursundan uzaqlaşıblar. Heç Azərbaycan rəsmi siyasəti heç ilgilənmir ki, mənim ölkəmdə yetişən insan tipi hansı konsepsiya əsasında yetişir və inanın, Azərbaycan fəlsəfəsində türk fəlsəfəsi tədris olunmur. Qətli şəkildə türk fəlsəfəsi tədris olunmur. Məsələn, Yəsəvi, Beşdaşi, Balasagunlu, bunlar heç fəlsəfə tarixində heç işlənilmir. Bugün Azərbaycan fəlsəfə tarixi adlı iki ciltlik əsəri əlinizə alıb görsəniz, orada türk fəlsəfəsindən bircə yazı belə görməyəcəksiniz. Azərbaycan fəlsəfəsi kimin fəlsəfəsidir? Azərbaycan fəlsəfəsində coğrafiyanın Azərbaycan tarixi hansı konsepsiya əsasında yazılırsa, fəlsəfə də o konsepsiya əsasında yazılır. Coğrafiyanın fəlsəfəsini yazıblar. Coğrafiyanın fəlsəfəsi mi olur? Fəlsəfəni insan yaradır. Yəni millət yaradır. Fəlsəfəni millət yaradır. Yəni sözün qüvvəti bununla bağlı son günlər hörmətli tarixçimiz Nəsib bəyin də tarix coğrafi əsaslarla deyil, millətin tarixi öyrənməlidir. Çox Azərbaycan fəlsəfəsini yaradan millət türk millətidir. Türk millətidirsə, sən onun fəlsəfəsini niyə aparıb İran fəlsəfəsi bazasında izah edirsən və yazırsan. Bu, olduqca böyük bir xətadır və belə olmamalıdır. Mən buna qarşı etiraz edirəm. Mən hökumətin türklükdən uzaqlaşmasına qarşı etiraz edirəm. Azərbaycan bir türk dövlətidir. Türk dövlətidirsə, sən bu dövlətin qurucu ünsürü, titul milləti, dominant milləti olan türk millətinin dəyərləri ilə silahlanmalısan. Sən o dəyərlərə söykənməlisən. Amma təəssüf ki, biz bunu görmürük. Bir Azərbaycançılıq adlı bir konsepsiya formalaşdırıblar ki, o da türksüz bir Azərbaycan formalaşdırmağı hədəf alır. Niyə belədir? Baxın, mən o yazımda da qeyd etmişəm. Əgər Azərbaycan türkləşirsə, Azərbaycanı ona görə türksüz bir Azərbaycan formasına saldırlar ki, Rusiya Qaradənizdə, Xəzərdə dominant bir güc olmaq istəyir. Qara dəniz ətrafı, Xəzər ətrafı, bütün ölkələr türk ölkələridir və bu coğrafiyada türklər yaşayır. İngilislər Bəsrə körfəzində, Akdənizdə hakim ola bilmək üçün türk gücünü bölmək uğrunda 300 ildir mübarizə aparır. Avropa və Rusiya birləşərək 18-ci əsrdən bir hipotez formalaşdırdılar. Hind-Avropa hipotezi və o hipotezin Hind-İran qolunu yaratdılar. Bu nəyə əsaslanır? Güya bütün Anadolu bölgəsi, İran bölgəsi, Qafqaz bölgəsi bunlar tarixən ilk olaraq Hind-Avropalı xalqların torpaqları olmuşlar. Və güya bura əzəldən bəri Aryan irqinin, Aryan xalqlarının torpaqları olmuşdur. Bu konsepsiyanı formalaşdırdılar 18-ci əsrdən. Onun əsasını James Parsons qoydu. 70 cild əsər yazıldı. Amma bu cildlərin, bu əsərlərin heç biri bu hipotezi doğrulamadı. Yəni bunlar Sovetlər dövründə zaten bu hipotezə uyğun. Amma SSR dövründə də Azərbaycan kimliyi ümumiyyətlə, tək Azərbaycan kimliyi yox. Rusiyanın içərisindəki bütün türk kimliyi, Rusiyanın içərisində və ərazisində yayılmış bütün türklərə qarşı bu hipotez, bu konsepsiya uyğulandı. Yəni, güya türklər bu coğrafiyaların əzəli sakini deyil, Altaydan gəlmə, köçəri bir xalqdır, mədəniyyət yarada bilməyiblər, gəliblər, yerli oturaq Hindaryanların mədəniyyətlərini məhv etmişlər və türklərin vətəni Altaydır, türklər oraya qayıtmalıdır. Hipotezin əsas, bu konsepsiyanın əsas məqsədi budur. Azərbaycan tarixi
həmin konsepsiya əsasında Yasəmən xanım, bu gündə həmin konsepsiyanı tətbiq edirlər mi? Azərbaycan tarixi həmin konsepsiya əsasında yazılıb SSRİ dövründə Əliyevlər hakimiyyəti də həmin konsepsiyaya söykənir. Rəsmi kimlik siyasəti çox və rəsmi 90-cı illərdə yaxşı xatırlayıram ki, hətta Ziya Bünyadov, Mahmud İsmailov. Amma baxın, Heydər Əliyev türk dili adını yasaqladı. Türk milləti adını yasaqlayıb Azərbaycanlı milləti qoydu. Heydər Əliyev və onun hökuməti həmin Hind-Avropa konsepsiyasını davam etdirdi. Məqsəd nədir? Yasəmən xanım, burada bir aponentlik edeyim. Bəli. Dedikləriniz də təbii ki, mənim də deməli, öz mövqeyim var və dəstəkləyirəm şübhəsiz ki, mən hər zaman demişəm ki, bizim faciələrimizin kökündə 95-ci ildə Konstitusiyada dilimizin, millətimizin adının dəyişdirilməsi oldu. Yəni, 92-ci ildə 72-74 il sonra, yəni 1918-dən sonra biz yenidən uğuru qazanmışdıq, amma uğurdan yenə də biz uzaq saldıq. Yəni, saldır. Biz Həsən bəy Zərdabi, Əhməd Ağaoğlu, Əli bəy Hüseynzadə və Rəsulzadə kursundan uzaqlaşdıq, yenidən gəldik Hind-Avropa konsepsiyasını dövlətçiliyimizə tətbiq edir. Yəni, Sovetlər dönəmində bizə qəbul etdi. Stalinin və Rus imperiyasının sırıdığı tezisi müstəqillik qazanından sonra, Əbülfəz Elçi bəy hökuməti devriləndən sonra yenidən bərpa etdik. Məndə aqressiya ona görə var ki, mən soruşuram, niyə? Niyə bunu etdiniz? Baxın, Rüfət bəy, sözünüzü kəstim, üzr istəyirəm. Buyurun, baxın, SSRİ dağılandan sonra müstəqillik əldə etdik. Həmin müstəqillikdə dilimizin adı türk dili, millətimizin adı türk və Quzey Azərbaycanda qurulmuş müstəqil dövlət İran içərisində yaşayan və İranın əsas ana ünsürü olan türk millətinə də özünə dönüş, kökünə qayıdış hərəkatına da təsir etməyə başladı. Güney Azərbaycanda bir oyanış hərəkatı başladı. Heydər Əliyev 95-ci ildə dil haqqında o qanunu qəbul etməklə Güney Azərbaycanla Quzey Azərbaycanda yeni doğmuş oyanış hərəkatını böldü. Quzey Azərbaycana fərqli identiklik qazandırmaqla həmin hərəkata xəyanət elədi və həmin hərəkatı böldü. SSRİ-nin çöküşündən sonra İran coğrafiyasında və Qafqazda baş vermiş bir türk oyanış hərəkatını yenidən böldü, dağıtdı, parçaladı. Olay budur. Yəni, demək istəyirsiniz, Güney Azərbaycanda əgər həmin dönəmdə 95-ci ildə Quzeydəki proseslər fərqli məcrada getsəydi, məsələn, Elçi bəy dönəmində olmuş. Bəli, Güney Azərbaycan çox daha böyük sonuclara malik olur. Kökə qayıdış və milli haqların tələbində və İranın gələcəyində, Azərbaycanın gələcəyində Güney Azərbaycan bugünkündən daha irəliyə gələcəkdir. Bu bir. İkinci, Qarabağ məsələsində Azərbaycan milli hərəkatı daha irəli gedəcəkdir. Siz təsəvvür edin, Azərbaycanlı milləti və Azərbaycan dili adını qəbul etməklə həm də Güneydə oyanmaqda olan türkmüş hərəkatına biz bir zərbə vurduq. Yenidən Güney Azərbaycanla Quzey Azərbaycana bir kimlik divarı, ideoloji bir divar çəkildi. Soruşuram, niyə bunu elədiniz? Siz kimsiniz? Siz bu millətin dostusuz ya düşmənisiniz? İndi onların gözündən, onların gözündən də baxaq, onların prizmasından da diqqət edəyək məsələyə. 95-ci ildə hər birimizin gözü önündə baş verib bu olaylar və yaxşı xatırlayırıq ki, Azərbaycanın ən tanınmış ziyalıları ilə o vaxtı Heydər Əliyevin görüşü keçirildi. Bugün də o videoları hər kəs izləyir. Orada israr edilən ən böyük nöqtə və ən böyük faktor bundan ibarət idi ki, yəni Azərbaycanda başqa etniklər də yaşayır. Biz türk deməklə digərlərinin haqqına girmiş olaraq. Bax, bəzən sizin, üzr istəyirəm, bu mən fikrimi tamamlayayım, sual verəcəm sizə. Bəzən sizin də fikirlərinizdə digər etnik qrupların, digər xalqların, uzun illər bu vətəni bizimlə paylaşan dostlarımız, qardaşlarımız olan o xalqların nümayəndələri də sizi fərqli anlayırlar. Bəli. Mən istəyərdim ki, o fərqli anlaşmaya bir cavab verəsiniz ki, söhbət nədən gedir? Rüfət bəy, mən belə deyirəm. Mən əvvəlan Heydər Əliyevin o fikri ilə razılaşmıram. Heydər Əliyevin o izahı ilə də razılaşmıram. Mən həmin toplantıda iştirak etsəydim, qalxıb Heydər Əliyevə etiraz eləyərdim. İtiraz edənlər var idi təbii ki. Bəli, niyə razılaşmıram? Bəli, Azərbaycanda başqa xalqlar da yaşayır. Fransada 88 etnik qrupun nümayəndələri yaşayır. Amma Fransada
Fransa bir Fransa, fransız millətinin dövləti kimi algılanır. Fransada fransız dili hakimdir, düzdürmü? Biz Fransa dövlətini həmin o kiçik etnik qrupların adı ilə hallandırırıq mı? Yox. Yox, təbii. Düzdürmü? Hər bir millət dövlət, söhbət ondan gedir ki, bugünkü Azərbaycan bir millət dövlətidir, imperiya deyil, düzdürmü? Hər bir millət dövlətdə o dövləti quran, onun keşiyini çəkən ana bir ünsür olur. Bir titul millət olur, bir dominant millət olur. Azərbaycanda bu millət türk millətidir. Amma Azərbaycanda bununla yanaşı digər başqa yerli etnik qruplar da yaşayır. Heç yerli sözünü də demirəm. Mənə ən çox hücumlar eləyirlər ki, türklər bu coğrafiyaya gəlmədi. Sən durub deyirsən ki, Azərbaycan bir türk dövlətidir, Azərbaycan bir türk coğrafiyasıdır. Halbuki burada yerli xalqlar var. Baxın, mən gəlmə və yerli məsələlərində qəbul etmirəm. Ümumiyyətlə, bu diskriminasiyanın yeri yoxdur. Yəni. Qəbul etmirəm. Birincisi, kim deyir ki, türklər burada gəlmədi? Türklərə gəlmə demək, bayaq qeyd etdiyim Avropada formalaşmış Hind-Avropa konsepsiyasının fikridir ki, onu bütün dünyaya qəbul etdirmişlər. Farslar gəlmədi. Farsların, bu İran dilli qrupların bu coğrafiyaya gəlmə tarixi eradan əvvəl 9-7-ci əsrlərdir. Bunu özləri də yazırsa, siz nə haqla durub biz türklərə gəlmə deyirsiniz? Onda mən də sizə deyirəm. Məsələn, mənə ən çox hücumu kimlər eləyir? İrana, İranla əməkdaşlıq eləyən və yaxud da İran platformasını müdafiə edən soydaşlarımız edir ki, siz türklər gəlməsiniz, gəlib bizə, İran dilli qruplara, yerli xalqlara deyirsiniz ki, Azərbaycan bir türk dövlətidir. Mən də qeyd edirəm, eradan əvvəl 9-7-ci əsrlərdə İran dilli qruplar bu coğrafiyaya gəlmişlər. İran tədqiqatçıları, Girişmən, Diakonov, İqrar Əliyev, Ziya Bünyadov, hətta İranın öz alimləri, Nasir Purpirar, Həsən Pirniya, hamısı deyir ki, biz bu coğrafiyaya gəlmişik. Bu artıq tarixdə qəbul olmuş ehkamdır. O zaman bizə hücumlarda İran dilli tayfaların Rusiya steplərindən Əfqanistan, Hindistan şimalından gəldi. Siz gəlməsiniz buraya. Siz gəlməsiniz. Amma siz gəlməmişdən əvvəl bu coğrafiyada Turan xalqları deyilən, iltisaqi dilli xalqlar yaşayırdılar. Heç elan mədəniyyətindən danışmırlar. Heç elan mədəniyyətindən danışmırlar, media mədəniyyətindən danışmırlar. Kassi mədəniyyəti, Kuti, Lullubi, Şumer. Bunu mərhum Nasir Pulpirar, Gerşəydən Nasir Pulpirar İran tarixçiliyində bir inqilab etdi və sübut etdi ki, siz elan mədəniyyətindən ona görə danışmırsınız ki, bu coğrafiyaya savaş psixologiyasının perslər gətirib. Və İlan mədəniyyəti dönəmində bu coğrafiyada müharibələr qeydə alınmayıb. Məhz perslərin hakimiyyətə gəlməsindən sonra özü də öz babasını taxtdan endirərək Kuroşun hakimiyyətə gəlməsindən sonra formalaşan bir savaş müharibə ortamı var bu coğrafiyada. İcazə verin sizə buyurun, davam etdirin bu fikri. Rüfət bəy, Azərbaycanda Yusif Yusifov, qədim şərq tarixi üzrə mütəxəssisdir. Bütün ümumiyyətlə Şumer Kramerin rəhbərliyi ilə Şumer də mədəniyyəti aşağılandıqdan sonra Şumer yazıları oxunduqdan sonra bəlli oldu ki, bugünkü İran coğrafiyasında, Qafqazda, Anadoluda, iki çay arasında Şumer, Subartu, Mitanni, Kassit, Lullubi, Kuti, Anadoluda Troya, Etrusk, Hetit, Urartu mədəniyyətləri var. Bu mədəniyyətlər, elan mədəniyyəti, elan mədəniyyətinin 2850 illik bir yaşı var. Bu mədəniyyətlər hamısı iltisaqi dilli xalqların mədəniyyətidir. Bu mədəniyyətlər arasında vahid sosio-kültürel bir bağ var və bu mədəniyyətlərin arasında ortaq bir mədəni bağlar var və bu xalqlar sürəkli olaraq bir-birinin ərazisini həm də işğal etmişlər, həm də bir-biri ilə çox sıx əlaqədə olmuşlar və burada vahid sosio-kültürel bir substrat formalaşır. Bu proses eradan əvvəl birinci minilliyin başlarında Farslar, Fars deməyək, İran dilli qruplar bu coğrafiyaya gələnə qədər davam edir. Və elamı media dövləti işğal edib, mediada isə dövlət çevrilişi olub, Əhəmənilər 550-ci ildə hakimiyyətə gəlir. Əhəmənilərin hakimiyyətə gəldiyi dövrə qədər bu coğrafiyada 3000 il, 4000 il yaşı olan çox böyük bir sivilizasiya mövcud olub. Bütün bu
qədim sivilizasiyaları öyrənən bütün alimlər arasında ortaq fikir odur ki, bütün bu alimlər bu mədəniyyətə Turani mədəniyyət deyirlər. Ona görə Turani mədəniyyət deyirlər ki, bu mədəniyyət daşıyıcıların hamısı iltisaqi dilli xalqlar olub. Hansı alimlərə istinad etmək olar? O qədər alimlər, Çayld, Ummir, Kramir, Hilmiyə Çıx, Osman Nədim, Tuna, Əhməd Cavad, çox böyük ingilis alimləri bunu yazıblar. Mədəniyyətin adını ona görə Turani mədəniyyət qoyurlar ki, iltisaqi dil, türk dili, iltisaqi dilli dil olduğuna görə və türklər də turanlı irq olduğuna görə həmin alimlər də bu mədəniyyətə Turani mədəniyyət demişlər. Baxın, Osman Nədim Tuna, UNESCO-da dil komissiyasının rəhbəri, Şumer dilləri üzrə mütəxəssis, Şumer dilini tədqiq etdi və son bir konsepsiya ortalığa qoydu. 5000 il öncə Ön Asiyada ana bir dil olub. Ana bir Turan dili olub. Bu dil iki hissəyə bölünüb. Şərq dilləri, qərb dilləri. Bugünkü türk dilləri ilə Şumer dili arasındakı fərq zaman fərqidir. Çünki zaman keçdikcə dillər dəyişir və inkişaf edir. Dillərə yeni söz gəlir və dil zaman-zaman dəyişir. Və Osman Nədim Tuna, Olcaz Süleymanov öz əsərlərində, Asiya əsərində, Osman Nədim Tuna türk dilinin 5000 illik tarix əsərində qeyd edirlər ki, Şumer dili türk dillər qrupuna daxildir və Şumer dilinin özündə nə qədər türk sözləri var ki, bu gündə işlənilir. Və farslar bu coğrafiyaya gəldikdən sonra həmin əski mədəniyyəti məhv etdilər. Bunu Nasir Purpirarda yazır. 12 əsr sükut əsərində. Bəli. Bunu digər alimlər də yazır. Məsələn, Həsən Pirniyə İranın rəsmi tarixçisidir. Yazır ki, biz buraya gələnə qədər buradakı mədəniyyət vəhşi bir mədəniyyət idi və burada divlər hökm sürürdü. Baxın, bu da İran tarixçilərinin həmin o 5000 illik sivilizasiyanı tarixə şahnamə eynəyi ilə baxmaqdır. Tarixə şahnamə və şubiyə baxımından baxmaq. Perslər bu coğrafiyaya gəldikdən sonra özlərindən əvvəlki, 3-4 min illik əvvəlki sivilizasiyanı sildilər, yox etdilər. Bunu Əli Şəriəti özə dönüş əsərində çox ciddi şəkildə qeyd edir. Əhəməni dövləti quruldu, Əhəməni Makedoniyalı İskəndər devirdi. İskəndərdən sonra Selevki və Part dövləti quruldu. Bəli, sonra Sasanilər gəldi. Sasanilərlə Əhəmənilər arasında ən azı 500 illik zaman fərqi var. Doğru. Yenə Əli Şəriəti yazır. Bu 500 illik Sak, Part dövlətini Sasanlılar yer üzündən elə sildilər ki, hətta Firdovsi şahnaməsində 500 illik imperiyadan nəsə yazmaq üçün cəmi 5-6 beyt yazmağa məcbur oldu. Çünki Sasanlıları 500 illik zaman fasiləsini aradan aparmaq və Əhəmənilərə bağlamaq üçün həmin mədəniyyət silinməli idi. Sasanlı ilə Əhəməni arasında bir bağ körpü qurmaq üçün və o mədəniyyət elə silindi ki, hətta Firdovsi bilə Şahnamədə o mədəniyyətdən bir şey tapmadı yazmağa. Bunu Əli Şəriəti yazır. Eyni prosesi Parfiya. Bəli, Parfiya mədəniyyətini yer üzündən sildilər. Eyni prosesi 1925-ci ildə İngilislərin dəstəyi ilə hakimiyyətə gəlmiş Rızaxan da həyata keçirməyə başladı. Şübhəsiz. Min illik hal-hazırki İran coğrafiyasında min illik dövlətçilik tarixi olan türk dövlətini, türk ədəbiyyatını, türk dilini Rıza xan Pəhləvinin rəhbərliyi ilə bugünkü İrana rəhbərliyi edən farslar yenə də silməyə başladılar. Olduqca geniş mövzudur. Yasəmən xan, biz bayaqlar... Və Azərbaycan, Quzey Azərbaycan da ona görə Azərbaycan dili uyğulanır ki, türk dili uyğulanarsa, Quzey Azərbaycanda türk dili inkişaf edərsə, buradakı xalqın, millətin, əsas millətin türk milləti olduğu rəsmi şəkildə etiraf olunarsa, İran içərisindəki min illik türk hakimiyyətinə varislik iddiasını irəli sürər. Əslində, ona görə Azərbaycanda Azərbaycan dili, hipotez, Azərbaycan dili hakimdir. Tarixdə belə bir reallıq var. Yəni, Güney Azərbaycanda yaşayanlar bunu daha yaxşı bilirlər. Yəni, bizim Güney Azərbaycanda türk tarixini tədqiq eləyənlərin Həsən Raşidi, bəli. Bəli, şübhəsiz. Hətta Nasir Purpirarın özündə Cavad Heyət, Davazda Qərniz Şükür əsərində yazır ki, üç dəfə
tarixdə Əhəmənilərin, Sasanilərin və Pəhləvilərin hakimiyyətə gəlişi oldu. Belə, hətta Pəhləvilər biraz qarışıq etnosdurlar. Və üçündə də onların süqutu xalqın etirazları ilə üzləşib. Yəni, süqut mərhələsində xalq dəstəkləmir bu hakimiyyətləri. Hətta Makedoniyalı İskəndərin gəlişində Əhəmənilərə qarşı o qədər nifrət var imiş əhalidə ki, İskəndərə qarşı elə bir xalq etirazlar olmayıb. Sasanilər dönəmində İslam qoşununa da yalnız Addabudda etirazlar oldu və nəhayət Pəhləvilərin hakimiyyəti İslam Respublikasını ortaya çıxartdı. Rüfət bəy, tamamilə sizinlə razıyam, amma icazə verin bu sözünüzə başqa bir fikir də lazım. Buyurun, buyurun. Nazir Purpirar həmsinin qeyd edir. Fars milləti, yəni burada barbar bir xalq idi, mədəniyyət qurmamışdılar və onlar mədəniyyəti media və elamdan əxz elədilər. Və bu xalq dövlət qurmağa qadir deyildi. Medianın içərisində Babil əsirliyində olmuş yəhudilər gizli saray çevrilişi edərək Əhəmənilər hakimiyyətə gətirdilər. Yəni, bu nasib Purpirar sübut edir. Əhəmənilər hakimiyyətə öz daxili, belə deyək, zənd etnosunun daxilində gedən iç dinamiklərlə gəlib çıxmayıb. Babil əsirliyində olan yəhudilər Əhəmənilər hakimiyyətə gətirdi. Ona görə ki, Yerusəlimə qayıdıb təzədən məbəd inşa etmək razılığı əldə edildi. Həmin məsələdə mediada saray çevrilişi oldu. Yəni, siz deyirsiniz, xalq bu hakimiyyəti heç vaxt dəstəkləməyib, həm də onları xalq gətirməyib. Əlbəttə. Çöküşündə də xalq bicanə qalıb. Və Pəhləvilər 1925-ci ildə, mən başdan qeyd etdim, İngiltərə Fars körfəzi, Ümman dənizi vasitəsilə Hind okeana çıxmaq istəyirdi və Ərəbistan yarımadasını və Hindistanı İngilis imperiyasının tərkibinə qatmaq istəyirdi. Bu məqsədlə İrandakı türklüklə Hindistan arasındakı türklük qırılmalı idi, o körpü dağılmalı idi və İngiltərə o körpünü dağıtmaq üçün, Hindistanı ələ keçirmək üçün, Ərəbistan yarımadasında da türklər hakim idi, Suriyada, iki çay arasında, Misirdə bir türklər orada ağırlıq hiss etdirirdilər. Osmanlı, Ərəbistan yarımadası bütünlüklə Osmanlının torpaqları idi. İngilislər, necə ki, indi Amerika kürdləri Orta Doğunu bölmək üçün istifadə edir. O zaman da İngilislər Farsları Orta Doğunu bölmək, Ərəbistan yarımadasını ələ keçirmək, Hindistanı ələ keçirmək və İranı ələ keçirmək üçün Hindistandakı Pers azınlığını inkişaf etdirdi. Hindistanda Fars dilli qəzet çıxartdı, Avestanı tərcümə elədilər. Hindistandakı və İrandakı əsilzadə, Pers əsilzadələrini Oxfordda, Sarbonnada oxutdurdular və bir Fars kimliyi, Fars siyasi və ideoloji kimliyini inkişaf etdirdilər. Eyni zamanda bir Fars aristokratiyasını formalaşdırdılar. Türk Qazar dövlətini devirərək, eləcə də Hindistandakı Türk son qütbşahlar dövlətini devirərək Hindistanı işğal etdilər. İranda da Türk Qazarları, şimal bölgələri İngiltərə nəzarət altına keçdi. Üzr istəyirəm, cənub bölgələri, şimal bölgələri Rusiyanın nəzarət altına keçdi. Yəni, İran coğrafiyası İngiltərə və Rusiyanın nüfuz dairəsinə bölündü. Bundan sonra İranda yeni bir kimlik inşa edilməyə başladı. Pers kimliyi və nəticədə məşrutə hərəkatı dönəmində yenə də saray çevrilişi oldu. Türk Qazar dövləti devrildi və Pers dövləti quruldu. Pəhləvilər dövləti quruldu. O dövləti quran əsas şəxslərin adları var. İngiltərə imperiyasının iki çox böyük ideoloqu var o dövrdə, Rıza xanın ideoloqları. Əli Firuği, yəhudi əsilli Əli Firuği və İngilis səfirliyin nümayəndəsi Sir Reporter. Baxın, necə ki Əhəməniləri yəhudilər hakimiyyətə gətirmişdi, bugünkü pəhləviləri də İngilislər hakimiyyətə gətirdilər Türk Qacar dövlətini devirmək və əski Sasanlı imperiyasını bərpa etmək. Əski Sasanlı imperiyası necə bərpa olundu? Min illik Səlcuqilər, Ağqoyunlar, Qaraqoyunlular, Səfəvilər, Afşarlar, Qacarlar mədəniyyəti, dövləti yer üzündən silinsin, Türk milləti ikinci sub etnosa çevrilsin və burada
Fars etnosu mərkəzi hakim bir etnosa çevrilsin və bu coğrafiya, Türk-Qazar coğrafiyası İran adlandırılsın və Pers mədəniyyəti orada hakim olsun. O halda mən nəyə görə yazılarımda qəzəbliyəm? Mən Quzey Azərbaycan hakimiyyətindən soruşuram. Madam ki, bu projeni İngiltərə həyata keçirdi, madam bu proje bizim bu coğrafiyada Türk varlığına qarşıdır, siz nədən bu projeni uyğuluyursunuz rəsmi hakimiyyətdə? Elə keçmişimiz gələcəyimizdir deyərkən... Bəli, keçmişimiz gələcəyimizdir deyərkən mən deyirəm, Quzey Azərbaycan hakimiyyəti, siz çox böyük xəta edirsiniz. Siz bu coğrafiyada yüksəlməkdə olan yeni türklük hərəkatına zərbə vurmayın. Türk mədəniyyətinə dönün, türk dilinə dönün, türk millət anlayışına dönün. O ki, qaldı xırda etnoslar mənə etiraz edir. Mən demirəm ki, Azərbaycan bir türk dövlətidirsə, orada ləzgilərin, saxurların, budukların, talışların haqları pozulur. Əbülfəz Elçi bəy fərman imzalayıb. Azərbaycanda az saylı xalqların haqları və hüquqları, həmin hüquqlar uyğulanacaq. Səfəvi dövlətində, Qazar dövlətində, Osmanlı dövlətində ləzgilərin, saxurların, budukların, talışların hüquqları pozulmurdu. Dillərində danışırdılar, dil mədəniyyətlərini, yazılarını inkişaf etdirirdilər. Düzdür. Azərbaycan Cümhuriyyətində yenə də Misaki Millinin 6-cı maddəsində Azərbaycanda yaşayan bütün xalqların dilləri, mədəniyyətləri azaddır və Azərbaycan bütün vətəndaşları hüquqca bərabərdir. Yazılıb. Azərbaycan Cümhuriyyətində də onların haqları pozulmayıb. Amma Azərbaycan Cümhuriyyəti bir türk dövləti idi. Götürsünlər, Cümhuriyyət ideoloqlarını oxusunlar, Müsavat Partiyasının qətnamə və qərarlarını oxusunlar. Azərbaycan Cümhuriyyəti bir türk cümhuriyyəti idi. Amma o cümhuriyyətin içində etnik azlıqların hüquqları pozulmurdusa, mən dedikdə ki, Azərbaycanda dominant millət türk millətidir, Azərbaycanda türk dili var, Azərbaycanlı dili saxta qurama Hind-Avropa tezisidir, Azərbaycanlı milləti Hind-Avropa tezisidir. Bu o anlama gəlmir ki, burada talışların və digər xalqların hüquqları pozulur. Bəli. Onları mənə qarşı qaldıran İrandır. Əslində onlar bunu düşünməlidirlər ki, əslində İran İslam Respublikası dönəmində belə, hətta şahənşahlıq da deyil, monarxiya da deyil, mən şahid olduğuma görə deyirəm. Orada Azərbaycandakından daha az talış yaşayır, yəni statistik rəqəmlər bunu deyir, yəni rəsmi statistik rəqəmlər. Amma gəlin, baxaq görək, onların hüququ təmin olunurmu? Əgər sən Quzey Azərbaycanda yaşayan talış qardaş və bacılarımızın hüquqlarını qaldırırsansa, sən öncə öz ölkəndə yaşayanların hüquqlarını təmin edirsənmi? Yəni, əslində, paradoksal bir hal yaradır. Talışlar İranda, Fars dilində danışır, yoxsa talış dilində? Əslində, talışlar əsasən Gilan Ostanında yaşayır. Həşpər və Talış yurdu var. Fumən bu tərəflərdə yaşayırlar. Onların öz dilləri var. Amma təbii ki, məktəbləri farsçadır. Hətta giləklərin belə öz dilində məktəbləri farsçadır. Baxın, bütün Azərbaycan davası həm də talışları birləşdirir. Əlbəttə. Talışlar bu hərəkatın önündə getməlidir. Bu bir. İkinci, talışlar həmişə türklərin içində yaşayır. Qızılbaş dövlətini quran tayfaların içində talış tayfaları. Bəli, Salindən ta Xalqana qədər var. Qızılbaş dövlətinin içərisində talışların haqqı pozulurdu mu? Səfəvilərdə, Qacarlarda, Afşarlarda pozulurdu mu? Cümhuriyyət dönəmində pozulub mu? Bu gün pozulub mu? Pozulub. Təbii ki, pozulub. O zaman niyə mən türk deyəndə, əlbəttə mən bunu talış xalqına aid etmirəm. İran platformasına söykənən talış separatçılarına aid edirəm. O zaman sizin ən yaxın qardaşınız türk olduğu halda siz öz adınızı, dilinizi qorumaq istədiyiniz kimi biz də öz adımızı, dilimizi qorumaq istəyirik. O zaman mən türk deyəndə niyə mənə hücum edirsiniz? Hər halda bayaqları siz qeyd etdiniz. İran tərəfi bir tərəfə, bir də öz ölkəmizdə olan idarə etmə metodu, öz ölkəmizdə olan idarə etmənin mahiyyəti. Son günlər Cümhuriyyətin 150 ilə bağlı medal paylandı. Cümhuriyyət düşmənlərinə belə medal verildi. Elə deyilmi? Gözümüzün qarşısında oldu. Mən bu hakimiyyətin, bu millətin bütün tarixdən gəlmiş, gələcəyə gedən maraqlarına cavab verən bir hakimiyyəti hesab eləmirəm və çalışıram ki, sizin suallarınızda bu hakimiyyəti üzərindən biraz keçim. Doğru. Və bir məsələyə qayıdım. Mənim bu hakimiyyətə mövqeyim bəllidir. Mən bu hakimiyyətin Azərbaycan və türk millətinə qarşı, Azərbaycan dövlətinə qarşı olan siyasətlərin heç birisini qəbul etmirəm, qatılmıram. Mən bu hakimiyyətə müxalifətəm. Və bacardığım qədər də bu hakimiyyətin siyasətinin yanlış olduğunu bacardığım qədər də yazacaq. Şübhəsiz. Amma bir məsələyə qayıdıram.
Hind-Avropa konsepsiyası Avropada formalaşdıqdan sonra Aryan mədəniyyəti, mifik Aryan mədəniyyəti və yüksək bir sivilizasiyalı xalq olduğu tezisi bütün dünyaya yayılmağa başladı və eyni zamanda mifik bir fars dili düşüncəsi də formalaşdı. Güya Aryanlar mədəniyyət qurucu xalqdır, onlar bütün böyük sivilizasiyaların əsasında durur, bütün yaxın və orta doğu coğrafiyasında və güya fars dili də çox böyük bir dildir, elmin, mədəniyyətin, sənətin dilidir. Güya türklər barbardır, vəhşidir, köçəridir və dilləri də heç nədir. Baxın, Cavad Heyətin bir əsəri var, Müqayisətül Lüğəti. Həmin əsərdə 1700 türk sözünü götürür, əsasən də feilləri və 1700 türk feillərinin qarşılığının fars dilində olmadığını yazır. Və Cavad Heyət sırf filoloji, lingvistik əsaslarla türk dilinin fars dilindən daha üstün olduğunu, söz yaratma qabiliyyətinin daha üstün olduğunu sübut edir. Götürün, Cavad Heyəti oxuyun. Cavad Heyət əslində mifik Aryan mədəniyyətini, necə ki, elə fars olan Nasir Purpirar, Will Durant, Hommel, Child, bir çox alimlər mifik Aryan mədəniyyətini, hipotezini, konsepsiyasını onlar dağıtdığı kimi, mifik fars dili konsepsiyasında Cavad Heyət dağıdıb. Götürün onu oxuyun. Cavad Heyət həmin əsərində qeyd edir ki, türk dili iltisaqi bir dil qrupuna aiddir, iltisaqi dildir. Sözün kökünə yeni şəkilçilər əlavə etməklə daim yeni sözlər yaratmaq mümkündür. Yəni, bu dil daim özünü zənginləşdirə bilir, daim törəyir, doğur, inkişaf edir daxilən. Amma fars dili bütün bunlardan məhrumdur. Və Cavad Heyət yazır, elmin, sənətin, ağlın, siyasətin, bütün sosial elmlərin dili türk dilidir. Yalnız duyğuların və hisslərin dili fars dilidir. Fars dili şeir dilidir. Türk dili elmdir. Və biz də duyğuların dilinə əsir olduq. O konsepsiya dağılmalıdır. Aryan mədəniyyəti üstündür. İranda farslar hakimiyyətdə olmalıdır. Elə şey yoxdur. İran adlanan coğrafiya bir türk coğrafiyasıdır. Çoğunluq türkdür. Türklər İranın hər tərəfinə yayılmışlar. Və İranda bizim yeni hərəkatımızın, bütün Azərbaycan hərəkatımızın ana qayəsi budur. İranda türk millətinin dövləti bərpa olunmalıdır. İran, Anadolu türkləri, Qafqaz türkləri və Türkistan türkləri konfederativ birlikdə birləşərək bir turan yaranmalıdır. Yeni çağ buna doğru gedir. Türk dilinə dönün, türk millət adına dönün. Azərbaycan bir türk dövlətidir, Quzey Azərbaycan bir türk dövlətidir. Əgər cümhuriyyət dəyərlərindən danışırsınızsa, medalyalar paylayırsınızsa, cümhuriyyətin dəyərlərinə dönün. Azərbaycan Turanın içərisində güclü bir dövlət ola bilər. Siz Hind-Aryan konsepsiyasını, Hind-Avropa konsepsiyasını uyğulamaqla həm türk millətinə, həm Azərbaycan türklərinə, Orta Doğu türklərinə böyük xəyanət edirsiniz. Heydər Əliyev demir, bir millət, iki dövlət. Siz bir millət konsepsiyasına inanırsınızsa, o zaman türk dilini və türk millət adını bərpa edin. Rəsulzadənin cümhuriyyət dəyərlərinə qayıdın. Çox gözəl. Yasəmin xanım, bir şeydən çox, çox şaxəli mövzudur. Yəni, həm Güneyin, həm İranın, həm də Quzey Azərbaycanın problemlərinə bugün toxunduq. Bu, təbii ki, problemlərimizin çoxluğu bizim həm tariximizlə, həm coğrafiyamızla, həm düzgün tarixi diskursla bugün təmin olmamağımızla, bayaq dediyimiz 95-ci ildə yaşadığımız gerçəkdən milli faciə ediyor. Yəni, dilimizi, mədəniyyətimizin, dilimizin adını dəyişmək, tarixi, millətimizin adını dəyişmək. Və biz buradan media imkanlarımızdan istifadə edərək hakimiyyətə öz mesajımızı verdik. Yeri gəlmişkən, bir neçə gün sonra həm də Əkinçi qəzetinin 22 iyun ilk Əkinçi qəzetinin çap olunduğu gündür. Azərbaycanda nəşriyyatın, qəzetçiliyin əsasının qoyulduğu gündür və biz hörmətli, dəyərli və özəlliklə Azərbaycanda 5 kişidən, 10 kişidən biri hesab edirəm, Həsən bəy Zərdabli. Onun ruhuna saygılarla bugünkü verilişimizi sona çatdıraq və mənə elə gəlir ki, bugün
dediyimiz sözləri dedik, amma elə sözlərimiz hələ də var. Çox təşəkkür edirəm, Rüfət bəy. Mən də icazə verin, hərçənki verilişi siz yekunlaşdırmalısınız. Çox qısa sözlərinizə bir əlavə edeyim. Həsən bəy Zərdabi, Əhməd Ağaoğlu, Əli bəy Hüseynzadə, Məhəmməd Əmir Rəsulzadə Azərbaycanı İran-Fars dəyərlərindən arındıraraq Türk dəyərləri və konsepsiyasına söykəyərək cümhuriyyət qurdular. Siz də belə eləyin, biz hamımız bir yerdə bu yolu davam etdirək, Zərdabi yolunu. Çox sağ olun, Yasəmən xanım. Təşəkkür edirəm. Əziz izləyicilər, Soydaş proqramının daha bir buraxılışı burada sona çatdı. Bugünkü qonağımız Bütöv Azərbaycan Hərəkatının sədri, filosof alim Yasəmən Qarqoyunlu idi. Sağ olun, sağ olun, qalın.